Salam hörmətli tamaşaçılar. Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verilişi növbəti buraxılışı efirdədir. Bugün sizinlə uşaq hüquqları barədə müzakirə aparacaq. Studiyamızın qonağını sizə təqdim etmək istəyirəm. Studiyamızın qonağı Uşaq Hüquqları üzrə Alyansın İdarə Heyətinin sədri Nazir Quliyevdir. Nazir müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Siz çox sağ olun. Təşəkkür edirəm dəvətə görə. Nazir müəllim, belə deyək də, ilkin ondan başlayaq ki, necə hesab edirsiniz sizcə? Ümumiyyətlə, cəmiyyətə baxarkən, elə Azərbaycan da daxil olmaqla normal ailələr var, normal ailələrdə oturuşmuş adət-ənənələr var, eyni zamanda orada normal uşaqlar tərbiyə alırlar və eyni zamanda paralel təhsil alırlar və s. Ümumiyyətlə, uşaq hüquqlarının pozulması hardan başlayır? Mən də hörmətli tamaşaçılarımızı salamlayıram və sizə də bir daha təşəkkür edirəm. Ümid edirəm ki, biz bugün bu gizli məqamlar verilişində uşaqların aşkar problemlərini müzakirə edə biləcəyik və uşaqların hüquqları, onların hansı problemlərə rastlaşır və hansı onlara kömək edə bilərik, onları az da olsa aydına gətirə biləcəyik. Ümumiyyətlə, mən istəyərdim ondan başlayaq ki, biz kimə uşaq deyirik və bizim üçün uşaq anlayışı nədir? Bildiyiniz kimi, 1989-cu ildə Birləşmiş Millətlər Təşkilatının Uşaq Hüquqları Konvensiyası qəbul edilib 20 noyabrda və o konvensiyanın birinci maddəsində qeyd olunur ki, 18 yaşına çatmamış hər bir şəxs uşaq sayılır. Və Azərbaycan 1992-ci ildə bu konvensiyaya qoşulub və deyim ki, müstəqilini əldə etdikdən sonra ilk qoşulduğu konvensiyalardan biridir və Azərbaycan da məhz konvensiyanın 18 yaş uşaqlıq yaşı anlayışını qəbul edib. Yəni, biz uşaq termini dedikdə, uşaq yaşı dedikdə məhz 18 aşağı yaşı nəzərdə tuturuq. Bəzi hallarda çox təəssüf ki, bizdə qanunvericilikdə yeni yetməyə, yetkin yaşına çatmayan, az yaşlı bu kimi terminlərdən istifadə olunur və əhalinin özünün hətta biz insanlarla sorğu etdikdə, görüş keçirdikdə, uşaq dedikdə daha çox 10 yaşından aşağı şəxslər nəzərdə tutulur. Və bu hətta bizim özümüzün fəaliyyətimizdə müəyyən problemlər yaradır. Çünki yaş anlayışı hansı qrupla işləmək, hansı qrupun problemlərinə çəkmək baxımından çətinlik yaradır. Amma mən yəni fürsətini istifadə edib bunu diqqətə çatdırmaq istərdim ki, biz o beynəlxalq aləmin bir üzvü olduğumuz üçün, konvensiyanı qəbul etdiyimiz üçün və biz 18 yaş aşağı uşaq anlayışı üzərində işləyirik. Bizim müxtəlif araşdırmalarımız, sorğularımız, eyni zamanda fəaliyyətlərimiz, təcrübi, nəzəri fəaliyyətlərimiz onu göstərir ki, uşaqların Azərbaycanda müəyyən çətinlikləri, problemləri var. Və ilk öncə, birinci hesab edirəm ki, ondan ibarətdir ki, çox təəssüf ki, bizdə Azərbaycanda bəzi hallarda uşaqlar öz hüquqlarını yaxşı dərk etmirlər. Eyni zamanda digər bir problem uşaqların öz hüquqları ilə yanaşı, öz vəzifələrini bilməməsidir. İkinci narahat edici məqam çox təəssüf ki, hələ də çoxlu sayda uşaq valideyn himayəsindən kənardadır, dövlət uşaq müəssisələrində yaşayır. Hər hansı bir formada tam və ya qismən dövlət himayəsindədir. Hal-hazırda statistik məlumatlara əsasən bu 9000-ə yaxın uşaqdır ki, bugün dövlət uşaq müəssisələrində yaşayır. 2006-cı ildə deinstitusionalaşma dövlət proqramı icrası başladı və o zaman müəssisələrdə 21000-ə yaxın uşaq var idi və 2006-2015-ci illərə aid edildi dövlət proqramı. Artıq bu proqram 2015-ci ildə başa çatır və proqramın sonra artıq xeyli sayda azalma olsa, hər halda yenə də 9000-ə yaxın uşaqlar müəssisələrdə yaşayır. Və konvensiyada da məhz xüsusilə qeyd edilib ki, uşağın ən yaxşı marağı, ən yaxşı onun üçün mühit ailə mühitidir. Hətta dövlət müəssisəsi nə qədər belə təmtəraqlı olsa belə, təminat, qida, şərait belə o ailə mühitini əvəz etmir. İkinci ümumiyyətlə, bizi narahat edici uşaqlarla bağlı məqamlar uşaqlara qarşı zorakılıq məsələsidir. Çox təəssüf ki, bu bütün dünyada yayılmış və Azərbaycanda da bu problem mövcuddur. Burada artıq biz zorakılığın müxtəlif növləri, burada fiziki zorakılıq, cinsi zorakılıq, psixoloji zorakılıq növləri vardır ki, çox təəssüf ki, bizim uşaqlar bununla rastlaşır. Əməyə məcbur etmə də ora daxildir mi? Təbii ki, əməyə də məcbur etmə daxildir. Ümumiyyətlə, əməyə məcbur etmə özündə uşaqların bir çox hüquqlarını pozur. Burada birinci hüquqlardan biri odur ki, uşaq əməyə cəlb olunursa, uşağın təhsil hüququ pozulur. Çünki o artıq təhsildən uzaqlaşır. Əməyə cəlb olunursa, artıq onun zorakılığa qalma ehtimalı çoxalır. Əməyə cəlb olunursa, uşağın hüquq pozuntusuna yol vermə ehtimalı çoxalır. Və bildiyiniz kimi bizim sonuncu konstitusiya dəyişiklikdə 2009-cu il referendumda konstitusiyanın 17-ci maddəsində bir bənd əlavə edildi ki, 15 yaşına çatmış uşaqların əmək fəaliyyətinə cəlb edilməsi yol verilməzdir. Yəni bu bir konstitusiyanın normal olaraq öz əksini tapdı və bu əgər biz hər hansı bir birimiz küçədə, hər hansı bir sahədə belə uşaqları görsək və artıq bu çox bir qanun pozuntusudur. Eyni zamanda artıq son illər əmək müqavilələrinin, işçilərin rəsmiləşdirilməsi məsələsi ortaya çıxdıqdan sonra əmək müqaviləsi olmadan işçilərin işlədilməsi ağır cərimələr var bununla bağlı xeyli miqdarda. Və
uşaqlarla bağlı məsələlər isə hətta bunun ağırlaşdırıcı bir halıdır. Amma çox təəssüf ki, bəzən yenə biz onu da rastlaşırıq ki, hansısa bir iş adamları, biznes qurumları ya kiçik sahədə insanlar uşaqların əməyindən istifadə edirlər. Və bəzi hallarda bunu onunla əsaslandırırlar ki, bu uşağın ailəsinə bir köməkdir. Amma heç bir halda uşaq ailənin gəlir gətirən şəxsi deyil və onun üzərində elə bir öhdəlik yoxdur ki, o ailə üçün gəlir gətirməlidir. Düz, mən hesab edirəm ki, o biznes qurumu o uşağı işə götürüb onun ailəsinə hansısa bir dəstək göstərməkdənsə, hansısa bir sosial proqram çərçivəsində o ailəyə dəstək göstərsə yaxşı olar. Ailənin hansısa bir sosial problemi həll ola bilər. Məncə özdə, yəni uşaq ümumiyyətlə belə qəbul olunub da, yəni uşaqlar ailədə çox olduqca o ailələr daha çox kasıblığa belə deyim də kimi sayılırlar. O nöqtəyə nəzərində bütün dünyada da, yəni uşaq çox uşaqlı ailələrə dövlətin müəyyən sosial siyasəti və s. ayrılır ki, yəni o ailələrə dəstək olsunlar hardasa. Tamamilə doğrudur. Yəni qeyd edim ki, artıq o bütün dünyada uşaqların müdafiəsi üçün müxtəlif sosial proqramlar var və bunlardan biri də çox uşaqlı ailələr və uşaqlarla bağlıdır. Son zamanlar həm ölkə səviyyəsində, həm də müxtəlif nazirliklər səviyyəsində bununla bağlı müzakirələr gedir, bəzi addımlar atılır ki, ümumiyyətlə çox uşaqlı ailələrin sosial müdafiəsi işini necə gücləndirilə bilər. Tarixən bilirsiniz ki, Azərbaycan çox uşaqlı ailələr olan bir ölkələr qrupunu olub ki, bizdə ailələri, çox uşaqlı ailələr sayına görə deyərdim ki, dünyanın öncül ailələrindən biri olur. Çox son zamanlar bu tendensiya zəifləyib, çünki ailələri də başa düşmək lazımdır. Eyni zamanda burada digər məqam da hesab edirəm ki, onlarla bərabər olmalıdır ki, biz burada artıq kəmiyyət, yox, keyfiyyət məsələsini dönə çəkməliyik. Uşaqlarda ailələrin sayının çox olması yaxşı haldır. Amma həmin uşaqlara nə dərəcədə biz təhsil verə bilirik, nə dərəcədə onları cəmiyyət üçün yararlı bir vətəndaşa çevirə bilirik, nə dərəcədə onları biz cəmiyyətin bir fəal üzvünə çevirə bilirik, bu başqa məsələdir. Ona görə hesab edirəm ki, bizdə əsasən mənim bu şəxsi düşüncəmdir. Narahat edici məqamlardan biri ailə planlaşdırması məsələsidir ki, xüsusən uşaqlarla bağlı ki, çox təəssüf ki, bizdə ailələr uşaqların dünyaya gəlməsi, onların inkişafı ilə bağlı bəzən öz büdcələrini, gələcək inkişaflarını müəyyənləşdirə bilmirlər. Hansı ki, bir çox ölkələrdə bu çox vacib məsələlərdən biridir ki, hər bir ailə öz gücünü dərk edir, dünyaya gətirəcək ailəsində yetişdirə biləcəyi, qayğı göstərə biləcəyi uşaqların sayı müəyyən edir. Hətta BMT-nin standartlarına görə ailənin kirayədə qalması, ailənin kredit borclu olması bu uşağa qarşı zorakılıq kimi sayılır. Çünki əgər o ailənin kredit borcu varsa, ailə kirayədə qalırsa, deməli bu ailədə daim gərginlik var, bu ailədə stres var. Və o stresin hansısa bir dolayı təsiri uşağa təsir edir. Uşaqlara da keçir. Nazir müəllim, çox sağ olun, yəni ətraflı məlumat verdiniz. Mən bir şey soruşmaq istəyərdim. Ümumiyyətlə, fikrinizdə bir fikir daha çox diqqətimi cəlb etdi. Dediniz ki, uşaqlar öz hüquqlarını və paralel olaraq təbii ki, öz vəzifələrini o dərəcədə bilmirlər. Ümumiyyətlə, yəni uşaqlar, onların yaşı, təhsil səviyyəsi, dünya görüşü, eyni zamanda hüquqi, sosial, iqtisadi biliklərlə məlumatlı olmaq dərəcəsi. Yəni, təbii ki, yetərincə deyil ki, onlar hüquqlarını və vəzifələrini normal bilsinlər. Və bu halda daha çox məsuliyyət kimlərin üzərinə düşür ki, onların belə deyim, əslində bəlkə də maarifləndirmək yox deyərdim, bəlkə də daha çox onların hüquqlarının qorunması ilə məşğul olsunlar. Çox doğru məqamə toxundunuz. Ümumiyyətlə, mən bütün uşaqlarla görüşlərdə, tədbirlərdə bir fikirəm ki, önə çəkirəm ki, biz uşaq vaxtına hüquqlarımızı bilməliyik, uşaqlarımızı bilməlidir. Niyə bilməlidir? Amma siz deyirsiniz, bilməliyik biz. Uşaqlar bilməlidir ümumiyyətlə. Uşaqlar bilməlidir hüquqlarını. Hər birimiz bilməliyik. Hüququ niyə bilməliyik? Uşaqlar xüsusən niyə bilməlidir? Çünki hüququ bilən insan başqasının hüququna hörmətlə yanaşır. Öz hüququnu bilən insan öz hüquqlarını qorumaq gücünə malikdir. Öz hüququnu bilən insan başqasının həm də öz vəzifələrini dərk edir. Yəni biz baxsaq, hüquq və vəzifələr həmişə paralel addımlayır və onları bir-birinin ayrı təsəvvür etmək qeyri-mümkündür. Əgər biz öz hüququmuzu çox yaxşı biliriksə, öz vəzifəmizi, məsuliyyətimizi dərk etmiriksə, onda bizim hüququmuzu bilməyimiz, hüququmuzu tələb etməyimiz absurd görünə bilər. Məsələn, həmişə mən bir nümunə çəkirəm uşaqlar üçün ki, məsələn, biz avtomobil idarə edirik, əgər sürücülük kəməri taxmırıqsa, yol polisi bizi saxlayır və bizə o öz iradını bildirir, hansısa cərimə tətbiq edir və biz öz hüququmuzdan danışarkən artıq biz öz hüququmuzu tələb etməyimiz biraz yaxşı görsənmir. Çünki bizim vəzifəmiz sürücülük kəmərinə taxmaqdır. Və eyni şey uşaqlarla bağlıdır ki, biz məktəblərdə bəzən uşaqlarla bağlı nəyi müşahidə edirik? Ümumiyyətlə, uşaqlar, məsələn, bugün ən uşaqlarla bağlı yaralı məsələ mobil telefonların və internetin, uşaqların internetə çıxışıdır. Artıq bugün dünyada mobil telefonun, internetin uşaqlara zərərindən danışırıq.
Yəni bu baxımdan hesab edirəm ki, biz məktəblərdə məsələn uşaqların bu vəzifələrini xatırlatmaqla yanaşı olan hüquqlarını və vəzifələrini paralel aparmalıyıq. Və eyni zamanda burada hesab edirəm ki, kompleks yanaşma olmalıdır. Bu məktəb, valideyn, uşaq anlayışı üçü bir yerdə addımlamalıdır. Gəlin razılaşaq ki, bu gün nəinki Azərbaycanda, bütün dünyada uşaqlar və ailələr, heç də hər bir ailə yaxşı dünya görüşünə təhsilə malik deyil. Təbii ki. Və əgər ailənin özünün təhsil səviyyəsi yetərincə deyilsə, təbii ki, bu öz övladına da yaxşı dünya görüşü verə bilməyəcək. Və artıq bir çox inkişaf etmiş ölkələrdə bunun qarşısını alması üçün valideyn bacarıqları mərkəzləri var. O valideynlər hansı ki, onlar öz uşaqlarını yaxşı idarə edə bilmirlər, hüquqlarını tam başa sala bilmirlər və digər hallarda onlara yaxşı bir dünya görüşü verə bilmirlər. Bax, o valideyn bacarıqları mərkəzinə valideynlər cəlb olunur, dövlət hesabına, dövlət o vəsaitləri ödəyir, bir növ sosial sifariş kimi. Və valideynlər məlumatlandırılır. Uşaq hüquqları nədir, uşaqların vəzifələri nədir, uşaqlarla necə işləmək olar. Və bu baxımdan hesab edirəm ki, bizim əsas hədəflərimizdən biri də uşaqlarla danışarkən valideynlər də olmalıdır. Valideynlərin bacarıqlarının artırılması. Baxaq, bugün biz uşaqların bir problemi də məsələn erkən nikahlardır. Bəli. Bu artıq son dövrlər BMT səviyyəsində buna uşaq nikahı anlayışı verir. Çünki əgər biz 18 yaşa qədər uşaqlıq yaşı sayırıqsa, bu uşaq nikahı adlanır. Əgər 17-16 yaşında xanım ailə qurursa, özünün heç bir təsiri yoxdursa, hazır ki, bu çətin kurikulum sistemi ilə o övladına nə dərsində kömək edə bilər? Hansısa bir riyaz əməllərdə, digər əməllərdə təbii ki, heç bir kömək edə bilməyəcək. Və nə edə bilməyəcək? Sinifdə o uşaq digər uşaqdan geri qalacaq. Sabah o uşaq artıq öz hüquqlarını bilməyəcək, vəzifələrini bilməyəcək. Cəmiyyət inteqrasiya, təhsildən yayınma və artıq bu nə baş verdi? Tədricən o uşaq mühitdən kənar qaldı. Ona görə hesab edirəm ki, biz o hüquq və vəzifələrdə vacib məqamlardan biri də valideynlərin bacarığının artırılmasıdır. Çünki ola bilsin ki, hesab edək ki, məktəbdə bu mükəmməl oldu, hər şey izah olundu, işlər, amma gəlib ailədə o proses davam etməyəcəksə, artıq onun davamı olmayacaq. Eyni zamanda hesab edirəm ki, uşaq hüquqlarında vacib məqamlardan biri də məktəblərin rolunun gücləndirilməsidir. Biz son dövrlər bir neçə təkliflərlə çıxış etmişik, bunlardan biri də məktəb uşaq birlikləri deyilən bir struktur var. Daimi əsasını işləyən, əmək haqqı alan bir strukturdur. Amma çox təəssüf ki, bizim müşahidələrimizə görə o strukturlar tam keyfiyyətli formada fəaliyyət göstərə bilmir. Demək olar ki, bütün məktəblərdə var. Azərbaycanda 5000-ə yaxın məktəb var. Hər bir məktəbdə o struktur var. Yəni biz hesab edirik ki, necədir, biraz ətraflı deyin onu. Uşaq birlikləri deyilən bir struktur var. Onun bir əmək uşaq birlikləri rəhbəri bir ştat olaraq var. Onların rəhbərləri əmək haqqı alırlar məktəblərdən. Yəni məktəbin işçisidir o adam, müəllim. Bəli, onlar məktəbin işçisidirlər və dövlət büdcəsindən əmək haqqı alırlar. Amma hesab edirəm ki, biz məhz məktəblərdə uşaq hüquqlarının qorunması, uşaqların maarifləndirilməsində o birliklərin rolunun gücləndirilməsinə nail olmalıyıq və çox vacib məsələlərdən biridir. Çünki onlar bir struktur olaraq var, amma bizim araşdırmalarımız, fəaliyyətlərimiz onu göstərir ki, o birliklərin çoxunun tam maddi texniki bazası yoxdur. Bəzən kadr potensialı uşaq birliyinin rəhbəri olmağa tam belə deyək də cavab vermir bugünkü müasir dövrün tələbləri ilə. Amma ona görə hesab edirəm ki, biz məktəbdə uşağın öz hüquqlarını, vəzifələrini tək məktəb sinif və məktəb müəllimini yox, həm də məktəbin digər strukturları ilə kompleks aparılmalıdır. Və eyni zamanda burada vacib məqamlardan biri uşaqların özünün ağzıda məktəbdən kənar məsələlərlə, məktəbdən kənar müəssisələr vasitəsilə. Çünki Azərbaycanda bu gün təhsil sistemində məktəbdən kənar xeyli müəssisələr var. Burada idman müəssisələri var, yaradıcılıq mərkəzləri var, digər mərkəzlər var ki, bax, o mərkəzlərin bir çox uğurlu fəaliyyət göstərənləri var. O mərkəzlərin rolunu daha da gücləndirilməsi, uşaqların o asudə vaxtında həm də onların hüquq və vəzifələrini öz başa düşəcəyi dillərdə izah edilməsi çox önəmlidir ki, yəni biz nəzəri formada hansısa məktəbdə bunu bir təlim, seminar və ya nəzəri bir dərslər etsək, təbii ki, uşaqlar üçün o dərəcədə əl çatan olmayacaq. Hazır müəllim, üzr istəyirəm, burada bir sual verim. Yəni, kifayət qədər ətraflı məlumat verirsiniz və yetərincə mövzudan amma yaymayaq təbii ki, amma bir məsələ var. Kifayət qədər müasir dövrün təhsili, sırf təhsilindən bağlıdır. Təhsili kifayət qədər uşaqlar üçün, şagirdlər üçün kifayət qədər yüklüdür. Bəli. Və demək olar ki, ailədə də biz özümüz müşahidə aparan zaman görürük ki, demək olar ki, uşaqların əlavə vaxtı demək qalmır. Və eyni zamanda paralel olaraq uşaqların istirahət hüququ, uşaqların nə bilim oyun hüququ, belə deyək də, uşaqların asda vaxtı da ümumiyyətlə və bunlara vaxt almır. Və bu təhsilin yüklü olması sizcə pozmur mu uşaqların digər hüquqlarını? Mən deyərdim ki, əsaslı dərəcədə pozur və mən bir valideyn kimi, bir uşaq mütəxəssisi kimi və uzun müddətdə bu sahədə çalışan şəxs kimi hər zaman da fikrimi demişəm və bugün də onun üzərində qalıram ki,
hazır ki məktəbli yükü, hazır ki məktəbli dərsi uşaqlar üçün çox ağırdır. Və biz çox təəssüf ki, bununla öz uşaqlarımızın sağlamlığını itiririk, öz uşaqlarımızın uşaqlığını itiririk. Və mən özüm şəxsən müşahidə edirəm öz ailəmdə övladlarımdan ki, o uşaqların demə olar ki, dərsdən kənar vaxtda çox az vaxtları var. Və biz bununla onların o uşaqlıqda yaşaya biləcəyi şirin anları əlinə alırıq. Və mən sizin bu efirinizdən istifadə edib, fürsətdən istifadə edib bir daha səslənmək istəyirəm ki, biz bu dərsliklərin yükünə, bu dərs vəsaitlərinə yenidən baxmalıyıq. Çünki bu uşaqlar üçün doğrudan da çox çətindir. Və siz təsəvvür edin, bugün Azərbaycanda mənim övladlarım da qarışıq, uşaqların bir çoxunda onurğa sütunu əyildikləri, ağırları problemləri var. Və bunun çoxu ağır məktəbli çantalarıdır. Biz əgər uşağın məktəbdə hüquqlarından danışırıqsa, uşağın gələcəyindən danışırıqsa, o məktəbə ağır çantalarla, o əzab-əziyyətlə gedirsə, bizim artıq ondan sonra onlara nə verəcəyimiz o qədər önəmlidir. Çünki artıq elə o qapıdan çıxarkən biz onun hüquqlarını pozduq. O ağır yükü onu belə də kiçik yaşlarına məcbur etdik. Ona görə də hesab edirəm ki, biz buna baxmırıq. İkinci sizin sualınızın digər bir hissəsi gəlir asudə vaxtla bağlı. Amma gəlin bugün baxaq biz nə etmişik. Bugün biz vaxtı ilə uşaqlara məxsus oyun meydançalarını, həyətlərin böyük əksəriyyətini mağazalara, maşın yuma məntəqələrinə, yeni tikili binalara, biznes qurumlarına, vacib olmayan bir obyektlərə çevirmişik. İdman haqqında qanunda, uşaq hüquqları haqqında qanunda da birbaşa göstərilib ki, uşaqların idman meydançalarının, uşaqların asudə vaxtının təşkil etdiyi meydançaların başqa məqsədlər üçün istifadəsi yol verilməzdir. Bu, qəbul edilmiş bir qanundur. Azərbaycan parlamentinin qəbul etdiyi qanundur. Və mən ona görə yenə fürsətdən istifadə edib onu səslənirəm ki, biz yalnız burada öz maraq, biznes maraqlarımız yox, uşaqların yüzlərlə, minlərlə uşaqların maraqlarını düşünək. Və biz baxaq, əgər o uşağa yaşadığı həyətdə hansısa bir idman meydançası yoxdursa, oynamağa bir yeri yoxdursa və o əgər təhsildən yayınırsa, biz sabahın potensial təhsildən yayınan, hansısa hüquqa zidd əməllərə meyilli uşaqları yetişdirmiş olur. Zərərli vərdişlər aldığın uşaqları yetişdirmiş olur. Və gəlin nəzərə alsaq ki, bugün ailələrin böyük bir hissəsi ata-ana əmək fəaliyyətində məşğuldur. Əgər o uşağın üzərində ata-ananın nəzarəti yoxdursa, o idman meydançasına gedə bilmirsə, artıq onun uşağın gələcəyin inkişafı üçün böyük problemlər yaranır. İkinci bir məsələ ondan ibarətdir ki, çox təəssüf ki, bəzən ödənişli idman qurumlarının qiymətləri çox bahadır. Hər bir uşaq üçün, ailələr üçün bu əl çatan deyil. Və bugün Bakıda biz baxsaq idman meydançalarında ödənişli futbol meydançalarının sahada 50, 60, 70 manatdan daha ucuz qiymət uşaqlar üçün tapmaq olmur. Amma ona görə hesab edirəm ki, biz uşaqların hüquqlarından danışdıqda onlara o kompleks yanaşma önə çəkilməlidir. Və hesab edirəm ki, artıq hal-hazırda mənim bildiyim qədər Ailə, Qadın və Uşaqlar Dövlət Komitəsi və UNICEF ilə birgə 2016-2020-ci illər üzrə Azərbaycanda dövlət uşaq strategiyası bir sənədi hazırlayırlar. O sənədin bir çox məsələlər üzrə əksini tapıb. Ümid edirəm ki, o sənəd qəbul edilərkən, o sənədin icrası məsələlərində bizim o toxunduğumuz... Nazım, mən gecikmirlər ki, 2016-cı il başlayıb artıq. Yəni, strategiya biraz daha əvvəldən hazırlanmalı əslində. Belə deyək də, doğrudur. Strategiya o ilin başlanğıc hissələrində olmalıdır. Yəqin ki, mən düşünürəm ki, burada indi hansısa bir obyekti və ya ola bilər, səhəflər ola bilər. Amma yəni, hər halda, hətta gec başlama olsa belə, nə zaman olsa, hər hansı bir yaxşı bir sənədin ortaya çıxması çox vacibdir. Və eyni zamanda hesab edirəm ki, burada ümumiyyətlə, uşaq hüquqlarının müdafiəsində biz danışırıqsa, dövlət orqanları, valideynlər, burada vacib qurumlar olan qeyri-hökumət təşkilatların, bələdiyyələrin, həmkarlar təşkilatının rolunu unutmamalıyıq. Çünki bu uşaq hüquqlarının müdafiəsində bu qurumların da birbaşa və dolayısıyla rolu vardır. Məsələn, bugün dünyada baş verən iqtisadi proseslər, iş yerlərinin bəzən ixtisara düşməsi, azalması, işçilərin işdən çıxarılmasında həmkarların vacib rolu ona çıxmalıdır uşaq hüquqları baxımından. Əgər bir ailənin gəlir gətirən yeri ata, əgər işdən hansısa bir azad olunursa, onun öz əmək hüquqları hələ bir yana, onun ailədə olan 2-3 uşağın hüquqlarının pozulması məsələsi önə çıxır. Ona görə hesab edirəm ki, yəni o məsələlərə də biz diqqət etməliyik. Nazir müəllim, ümumiyyətlə kifayət qədər məlumat veririz, bir daha təkrarlayım, yəni çox sağ olun. Amma bir, yəni təbii ki, yetərincə problemlər var, qeyd elədiniz yetərincə problemləri. Bir məsələni qeyd edir, yəni ümumiyyətlə bir təcrübə varmı, beynəlxalq təcrübə? Hansı ki, kifayət qədər fəaliyyət göstərmirsiniz, mən bilirəm kifayət qədər layihələriniz olub, maarifləndirmə işləriniz və s. Amma ümumiyyətlə bir təcrübə varmı, beynəlxalq təcrübə? Hansı ki, orada dediyiniz məsələlər hər halda, tutalım belə deyək də, yəni bizdə kimi deyil, belə hesab eləmək olar və biz oradan nümunə götürə bilərik. Yəni, ümumiyyətlə, burada bir məqamə baxaq da, indi bizim mövcud ölkəmizin yaşı, müstəqillik yaşı, uşaq müdafiə sistemi
Düzdür, elə də müəyyən müddət keçib, amma bir çox ölkələrdə bu oturuşmuş sistemlər var. Yəni, düzdür, son vaxtlar Azərbaycanda bax, bizim birbaşa və dolayısıyla işlədiyimiz bir çox fəaliyyətlər var ki, o beynəlxalq təcrübəyə əsaslanıb və yaxşı nümunələr ortaya çıxarılıb. Məsələn, bunlardan bəzilərini məsələn, nümunə üçün deyə bilərəm, tam Juvenal Ədliyyə bunlardan bir hissəsidir ki, məsələn, deyim ki, artıq bu sahədə müəyyən son dövrlər praktiki və təcrübə fəaliyyətlər həyata keçirilib. Artıq Nazirlər Kabineti tərəfindən müxtəlif sahəbi nazirliklərin nümayəndələrindən ibarət iki qrup fəaliyyət göstərir və UNICEF bu prosesdə fəaldır. Eyni zamanda həm Ədliyyə Nazirliyi ilə BMT arası, UNICEF arasında memorandum imzalanıb və o memorandum əsasında 2015-ci, 2014-cü il ərzində və 2016-cı ildə bu davam edəcək Bakıda və regionlarda məhkəmə hakimlərinin, polis əməkdaşlarının, prokurorluq əməkdaşları üçün Juvenal Ədliyyə mövzusunda təlimlər keçirir, maarifləndirmə görüşləri keçirir. Bu çox vacibdir və mən özüm onların hər birində iştirak etmişəm, çünki bu təcrübə mübadiləsi çox önəmlidir. Eyni zamanda... Yasin, Nazım Əlim, üzr istəyirəm. Zəhmət olmasa deyim də, Juvenal Ədliyyə sisteminin əsas mahiyyəti nədən ibarətdir? Yəni, aydın olsun biraz tamaşaçılar üçün. Yəni, Juvenal Ədliyyə beynəlxalq termin olaraq işlədilir və biz onu bir növ Azərbaycan dilinə uyğunlaşdırsaq, bu yetkinin yaşına çatmayan, uşaqların ədalət mühakiməsi anlayışındadır. Çox təəssüf ki, bəzən Juvenal Ədliyyə dedikdə daha çox bu məhkəmə hakimiyyəti anlayışı önə çıxır və insanlar düşünür ki, elə Juvenal Ədliyyə yalnız hakim və məhkəmələrlə bağlı. Amma beynəlxalq təcrübədə Juvenal Ədliyyə hətta uşaqların hüquq pozuntusu törətmə riski olduğu andan prosesin başlanması deməkdir. Yəni, riskli ailələrdən o proses başlanmalıdır ki, o uşaqlar sabah gedib hansısa cinayət etməsin. Və Juvenal Ədliyyə artıq uşağın hər hansı hüquq pozuntusu olduğu andan başlanır. Onun vəkillə təmin edilməsi məsələsi, onun istintaqının necə aparılması, hüquqlarının ilk andan müdafiəsi, ona cəzanın necə verilməsi və nəhayət cəzanı başa vurduqdan sonra onun sosial reinteqrasiyası məsələsi. Yəni, Juvenal Ədliyyə bir növ uşağın hər hansı bir hüquq pozuntusuna yol verdiyi andan başlayaraq onun cəzasını başa çəkib tam cəmiyyətə inteqrasiyası başa çatana da ki, olan dövrü əhatə edir. Yəni, beynəlxalq standartlar bunu tələb edir. Və az müddət Azərbaycanda UNICEF Milli Məclis Juvenal Ədliyyə ilə bağlı qanunun layihəsi üzərində iş aparılır və ümid edirəm ki, mən yəqin ehtiyac bilinərsə bu qəbul edilir. Eyni zamanda yaxşı bir nümunəni də mən xüsusi vurulamaq istərdim ki, 2015-ci ildə Ədliyyə Naziri Cənab Hikmətovun təşəbbüsü ilə Bakı Ağır Cinayətlər Məhkəməsində Juvenal heyət formalaşmışdır. Yəni, 3 hakimdən ibarət Juvenal heyət formalaşmışdır və məhz bu hakim eyni zamanda Ağır Cinayətlər Məhkəməsində məhkəmə uşaq otağı yaradılmışdır ki, və bu uşaq otağının və bu hakimlərin məhz işləri ayrıca Juvenal Ədliyyə sahəsində olan işlərə baxmaq və uşaqlara müəyyən Juvenal Ədliyyənin prinsiplərinə uyğun onların işini aparmaqdır və nəzərdə tutulub ki, gələcəkdə bu digər regionlara da yayılsın. Çox yaxşı bir nümunədir və hal-hazırda bax, elə onun qiymətləndirilməsi üzərində iş gedir ki və ümid edirəm ki, bax, o orada olan müsbət məqamları götürərək biz yaymağa çalışmalıyıq. Çünki biz hər zaman fəaliyyətimizdə onu önə çəkirik ki, bizim üçün əsas məsələ problemin, çətinliyin həllidir. Burada dövlət orqanları ilə əməkdaşlıq və onun həllidir ki, bu uşaqlar üçün yaxşı olsun. Çünki Uşaq Hüquqları Konvensiyası da belə bir məsələni önə çəkir ki, bizim bütün fəaliyyətlərimizin əsasını uşaqların ən yaxşı maraqları təşkil etməlidir. Yəni, bizim ola bilsin ki, öz düşüncəmizə görə çox yaxşı bir fəaliyyət həyata keçiririk. Çox yaxşı düşünürük ki, bu işi biz çox yaxşı görürük. Amma onun sonu gəlib uşağın ən yaxşı marağına xidmət eləmirsə, deməli, bizim fəaliyyətlərimiz əhəmiyyətsizdir. Ona görə də mən hesab edirəm ki, bizim bir ictimai təşkilat nümayəndəsi olaraq, bir ekspert, hüquqşünas olaraq və eyni zamanda həmkarlarımız, bütün əməkdaşlıq qurumlarımız bu fikri önə çəkirik ki, biz bu birgə əməkdaşlıqla bu uşaqların problemlərini həll etməliyik. Məsələn, Ombudsman Aparatı, Ailə Qadın Uşaq Hüquqları Dövlət Komitəsi, Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Təhsil Nazirliyi, hansı ki, bizim tərəfdaşlıq etdiyimiz, uzun müddət yaxşı səmərəli əməkdaşlıq olan qurumlarla da bu fəaliyyətlərimiz ona yönəlib ki, biz birgə bu uşaqların problemlərini necə həll edə bilək? Məsələn, birgə hansısa bir məsələləri necə həll edə bilək? Məsələn, bugün Ombudsman Aparatında 9-16 qaynaq xətt xidməti fəaliyyət göstərir. Mən fürsətin sizə tamaşaçılarımıza da müraciət etmək istəyirdim ki, uşaqlarla bağlı hansı pozuntular varsa, uşaqların problemləri varsa... Mən elə sualı vermək istəyirdim ki, ümumiyyətlə, biz ictimai həyatda, küçədə, başqa yerlə rast gələnizə var, uşağın əməyə, istismara və yaxud hansısa bir pozuntuya rast gələn, haralara müraciət edə bilərik, adi vətəndaş olaraq? Bəli, bu, mən qeyd edim ki, Ombudsman Aparatında 9-16 qaynaq xətt xidməti var, uşaq hüquqları ilə bağlı 24 saat fəaliyyət göstərən qaynaq xətti. Bura müraciət edə bilərlər, eyni zamanda bildiyiniz kimi
Daxili İşlər Nazirliyinin 102 və 152 qaynaq xətt xidmətləri var ki, 152 bu insan alveri, burada uşaq əməyi, digər zorakılıq məsələləridir ki, o da 24 saat və fəal işləyən bir qaynaq xətləridir ki, bura müraciət edə bilərlər. Eyni zamanda bildiyiniz kimi 2013-cü ildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi sosial sifarişlər sahəsində müxtəlif qeyri-hökumət təşkilatlarına sosial sifarişlər verir. Uşaqların dövlət müəssisəsinə düşməsinin qarşısını almaq üçün uşaq hüquqları ilə bağlı, uşaq baxımsızlığı ilə bağlı bizim təşkilat, digər təşkilatlar və bu təşkilatlara müraciət etmək olar. Eyni zamanda hesab edirəm ki, əgər hər hansı uşaqlarla bağlı problemlər varsa, yerli ərazi polis qurumlarına müraciət etmək çox vacibdir. Biz bəzən çox təəssüf ki, uşaqların hüquqları ilə bağlı harasa müraciət etməyə biraz çətinlik çəkirik və bu amma bu yalnız yəni əslində insanlar bilmirlər hara müraciət etməklə bağlı. Yəni biraz bilmirlər və eyni zamanda çox təəssüf ki, bəzən bir tərəddüdlər var və ona görə hesab edirəm ki, biz özümüz məhz uşaqlara o cığırı açmalıyıq və eyni zamanda uşaqların hüquqlarının müdafiəsinə o dəstəyi göstərməliyik ki, müxtəlif dövlət orqanlarına müraciət etsinlər. Eyni zamanda bəzən qanunla, imkanla dövlət orqanlarının müəyyən səlahiyyətləri var, imkanları var, resursları var ki, uşaqların problemlərini həll edə bilsin. Və biz yetər ki, biz o müraciətlərimiz nə qədər çox olsa, dövlət orqanları o problemin varlığını daha çox bilmə imkanları var. Çünki hal-hazırda ölkə prezidentinin də bu çıxışı onunla son dövlət hədəflərindən, müraciətlərindən biri odur ki, biz ictimai nəzarət mexanizmini gücləndirməliyik. İctimai nəzarət mexanizmini gücləndirməsi üçün də o problemlərin davamlı, o qabarıq ortaya çıxması çox vacibdir ki, o nə qədər biz o qabarıq çıxarsaq, nə qədər biz o ictimai yükü, ictimai məsələləri önə çıxartsaq, o ictimai nəzarət mexanizmi güclü işləsə, məncə burada həm vətəndaşlar, həm uşaqlar, vətəndaş cəmiyyəti və eyni zamanda dövlət udmuş olar. Çünki bu problemin həlli hansısa bir halda hər cəmiyyətin problemidir və bu uşaqlarla bağlı məsələ bizim üçün çox vacibdir və eyni zamanda sonda bir fikir də demək istərdim ki, biz hər zaman bu fikri səsləndiririk ki, uşaqlar bizim gələcəyimizdir. Amma artıq dünyada belə bir son dövrlər fikri önə çıxır ki, uşaqlar bizim bu günümüzdür. Çünki biz bu gün sağlam, öz hüququnu bilməyən, cəmiyyət üçün yararlı ola bilməyən bir uşaq böyütsək, gələcəkdə ondan heç bir məhsul ala bilməyəcək. Biz ona biz ona bu gündən başlamalıyıq. Artıq o gələcəyimizdir anlamında biz bu gün onun yaxşı bir növrəsini qoymasaq və gözləyək ki, bu gəlsin 20 yaşa çatsın və biz ondan layiqli bir vətəndaş gözləyək, cəmiyyət üçün faydalı öz məsuliyyətini dərk edən, ailə yükünü dərk edən, yəni dövlət qarşısında yükünü dərk edən, vətənpərvər, vətənini sevən bir insan o olmayacaq. Çünki biz onun o kökün bir növrədən qoymalıyıq. Nazir müəllim, çox sağ olun. Siz sağ olun, təşəkkür. Hesab edirəm ki, kifayət qədər, belə deyim də, çox cəmiyyətimiz üçün ümumiyyətlə çox vacib sahədə çalışırsınız, çox uğurlar arzulayan fəaliyyətinizdə sizə. Təbii ki, bilirəm ki, biraz ictimai təşkilatların fəaliyyəti çətinləşib, amma yenə də yəni, iş görürsünüz, uğurlar arzulayan. Çox sağ olun bir daha studiyamıza gəldiyimizə görə. Mən də sizə təşəkkür edirəm, çox sağ olun dəvətə görə. Hörmətli tamaşaçılar, beləliklə bugün sizinlə uşaq hüquqları mövzusunda müzakirə apardıq. Bir daha xatırladıq ki, studiyamızın qonağı Uşaq Hüquqları Alyansının İdarə Heyətinin sədri Nazir Quliyev idi. Sağ olun, növbəti verilişdə görüşənədək.